sanma unudaram. Günün birinde yaddaşım yadımsan, sən saxla yadda. Olursan yuxunun şirin yerində, sən mənim yadıma düşən saatdı. İçimdi küləyin əsən tərəfi, sənsiz baxışlarım qaranlıq ada. Kəsməyir ağlının kəsən tərəfi, yadından çıxmayan düşəndə yada. Ürək arzulardan tab alar sənsiz, dalğalar qoynunda əsir gəmidir. Yaşamaq uğrunda çabalar sənsiz, namazı duasız qılmaq kimidir. Gözlərim yoluna ümid sərirlər, kaş ki düşməyəydi ömür yollara. Dünyadan köçənlər acıq verirlər, nəfəsi köşküsünə sığmayanlara. Çox üzü gülənin hər günü şərdir, qırmızı geyinər qara yasına. Sən mənim olsaydın adım düşərdi uzun ömürlülər siyahısına. Sən mənim olsaydın adım düşərdi uzun ömürlülər siyahısına.